Bismillahirrahmanirrahim. Ulu Tanrının adı ve yadıyla beyin mühendisliğine karşı Türkçe kitapların 408. bölümün başlayırıq. İnşallah ki, xeyirli olsun. Mənim üçün xeyirlidir. İnşallah sizlər üçün də xeyirli olsun. Vətənimiz üçün, millətimiz üçün də xeyirli olsun. Buradan en azından bu kitaplardan mənə və millətimizə xeyirli olan iki dənə ciddi bir şey tapmışıq. O da budur ki, Nəsimi Həzrətlərinin iki kitabda buradan görmüşük ki, bəzi şeirləri bizim əlimizə gəlib çatmayıb, amma o kitablarda qalır. Və biz o kitabları tanımadığımız üçün bilmirik. Əlbəttə, bir çox şairlərin, yazarların yazıları da var ki, onları tanımadığımız üçün bilmirik ki, onların yazıları nəşr olub ya yox, nəşr olmalıdır ya yox əslən. Çünki biz təəssüflə belə bir cəhlə düşmüşük, cəhlin içində içəlmişik, özümüzü tanımırıq. Bilmirik ki, bizim özümüzün dədə-babalarımız nələri bizim üçün yaradıblar, qalıbdır və biz onlardan xəbərimiz var ya yox, bunu bilmirik. Bu sualı hər adama görə soruşmalıyıq. Amma onu da soruşmadığımız üçün belə bir ciddi durumda yaşamaq zorundayıq. Gedək görək ki, bu günləri bizim əgər tapa bilsək əlbəttə, bizim bugünkü kitablarımızdan hangisi qanşara çıxacaqdır ki, biz onu tanıyaq. Keçən gün, əgər yadımızda olsa, keçən 2 gündə, son 2 gündə Bədai-ül Bəyan və Cami-ül Məani adlı bir kitabı tapdıq və onunla tanış olduq. Çox dərin bir neçə şairin, saymadım neçə şairin, amma bir çox şairin şeirlərindən nümunə orada gətirib və onları tanıyıbdır. Bu cür bir kitablara Məxzənül Əsrar filan ad verirlər, amma hər halda biz burada neçə dənə belə bir kitabla tanışmışıq. Bu dərinlikdə kitabla, bu da bir ayrısıdır ki, tanıdıq və içində çox dərin irfani, ictimai şeirlər var. Gedək görək ki, bu günləri hangi kitab? Bu günləri bir kitab var, Təzkirə-i Şüəra adında. Yəni şairlərin adları təzkirə zikr sözündən gəlir. Yəni yadlarını saxlamaq üçün, şüəranı yadda saxlamaq üçün. Bir də Səfərnamə-i Awliya-i Çələbi be İran əsr Səfəvi. Ehtimalən farsça və yazılı olsa oxumayacağıq ki, o cürdür. Çünki İranlılar bunu tərcümə eləyəndə hətmən İran dövran Səfəviyyə işarə eləyəcəklər. İran-ı Səfəvi zamanında və ondan öncə heç zaman olmayıbdı. 1313-dən bu yüzə bu ad rəsmiləşibdi. Bunu beynimizə soxmağa çalışır bu kitablar. Doğru deyil. Buna fərq eləməz ki, bunun yazanın danışığı hangi danışgahdır, hangi ustaddır. Çünki beyin yıxanandan sonra hamımızın beynimiz yıxanıbdır. Yəni burada ustad falan fərq eləməz. Bu kitab çapdır. Birinci illəti budur. İkinci illəti budur ki, bu əcəba bunun adını tapa bilsəm, indi burası budur ki, əgər bunun adını tapa bilsək ki, bu buradan görürəm 300 səhv yaz qaldı yetirsin. Awliya-i Çələbinin 1056 və 1057 hicri illərindəki səfəri, səfərnaməsi. Görün belə bir şey tapa bilərik. Əgər olsa çox yaxşı olar ki, yazaq burada. Övliya-i, bunun dilini dəyişdirməmişik. Övliya-i Çəlebinin 1056-1057 illərindəki türkcə səfərnaməsindən PDF şəklində olan birindən
indirmək olabilirmi? Link verin lütfen. Görək ki, əgər bu cür bir şey verə bilsə, çox yaxşı olar. Biz əvəzin ki, bunun İranda değişilmiş və yalan tərcümələri ilə tanış olaq. Əsli olar. Baxın, indi burada görün, kitabın adı nə idi? Üstə yazım Səfərnamə Olyay Çələbi. Əlbəttə, kitabın adı bu deyil. Kitabın adı, əcəba kitabın adı nədir? Səfərnamə Olyay Çələbi be İran əsr Səfəvi. 4 Səfər Olyay Çələbi Səyyah Osmani be İran در دوره Şah Səfəvi, Şah Abbas دوم Səfəvi. Əli Əbülqasım adında belə bir adam bunu tərcümə eləyib məsələn. Əcəba nə qədər türkcə dilin bilir? Bu bir məsələdir. Amma bu kitab sonlarda olubdur və diqqət buyurun, burada Osmanlıları çox kiçik çəkibdir, Səfəviləri çox böyüldübdür, yəni Şah İsmaili və Olyay Çələbini buna qarşı məsələn %1 deməyək, məsələn heç olmasa 20-də 1 ya 15-də 1 azaldıbdır. Bu da elə kitabın şeyi göstərir ki, əvvəldən başlayacaqdır, cibhə tutacaqdır qarşı. Yəni tərəfsiz deyil. Əcəba indi bu kitabdan bir dənə də biz 2 kitab açdıq. Bu günləri yenə də az olacaq vaxtımız, onun üçün çox da vaxt qoymayaq. Olyay Çələbinin Siyahətnaməsi onun dünya görüşünü və ədəbi qüdrətini göstərmək üçün ən böyük qaynaqlardan biridir. Bu əsərin 1056 və 1057 illərində aid olan hissələri onun ilk səfərlərini və özgün yazı üslubunu içərir. Təəssüflə mənim sistemlərim düzgün və qanuni internet linklərinə birbaşa fail PDF göndərmək imkanım yoxdur. Ancaq bu tarixi əsəri qanuni və etibarlı qaynaqlardan əldə etməniz üçün sizə ən yaxşı yolları göstərim. Siyahətnamə əldə etmək üçün yollar. Türkiyənin Mədəniyyət və Turizm Baxanlığı İ-Kitablar Türkiyənin rəsmi İ-Kitab portalında Olyay Çələbinin Siyahətnaməsinin tam mətn və qanuni şəkildə baxışını PDF şəklində ya PUB formatında tapa bilərsiniz. Mühüm burada budur ki, bu Türkiyənin kitablarında mənə bir belə müşkül var. Mən bunlara Türkiyə sicilli nömrəsi istir əslində. O da yoxdur, olmadığı üçün Türkiyə İ-Kitab portalı siyasinin filan bölümünə görün, bunu açsa çox yaxşı olar. Burada göstərir ki, hələ feylən işlir. Əvliya Çələbi Siyahətnaməsi deyə bir, bunu mən götürüm elə burada qoyum, internetdə axtarım özümdə, Google-də PDF. Görək ki, burada açılır, bunu bizə verir ya yox. İnşallah ki verdi, amma umarım bu da çap olmaya. Bunun çap olmaması çox yaxşı olar. Ərəb əlifbasında ola görsənsə bir yazıbdır ki, Olyay Çələbi günümüz türkçəsi ilə Siyahətnamə. Mən onu istəmirəm. Olyay Çələbi günümüz türkçəsi ilə, tamam, günümüz türkçəsi ilə Olyay Çələbi günümüz əski əlyazma görüm tapa bilərik. Bunu təzəşdən axtaraq deyək ki, burada bir şey gətirmədi. Bunu bir dənə getdəliyə yazaq. Əski Türkçə
Görək gətirir bunu ya yox. Günümüzdəkiləri gətirdi yenə. Buradan çıxmalıyıq. Səyahətnamə cild. Umarım ki bu olmuş olsun. Bunu ağır, yenə bu tazadır, təəssüflə. Acaba bunun ərəbcəsi varmı, yoxmu? Onu da göstərə bilsə. Burada bir sətil var elə bir. Olsa. Olmasa da ki yoxdur. Yoxdur, bu da deyil. Günümüz Türkçəsi, Evliya Çələbi, Səyahətnaməsi. Aha, burada umarım ki bu olsun. Bu haradır əvvəl? Turuz. Bu kitabxana bizim özümüzün dostlarımız yaratdığı, Güney Azərbaycanda yaratdıqları onlayn kitabxanadır. Adı turuz.com-dır dostlar. Çox işlənməli bir kitabdır. Mən burada indi baxıram, görüm ki kitabın hangi verjini türk ərəb əlifbası ilə yazılıbdır. Onu baxın və onu oxumağa çalışım. Bir neçə şey var. Görürsünüz 5-6 danasın. Hətta çox deyir. Mən dedim 5-6 dana da, amma çoxdur. Yəni umarım ki bunların birində ərəbi olsun. Ərəb türkcə əlifba ilə yazılmış olsun ki oxuya bilək. Bu da yoxdur. Dedi ki bu yoxdur. Bu da yoxdur. Bu da yoxdur. Ehtimalən bu veb-sayt bağlıdır. İran bunu bağlayıb hala. İranda internet yoxdur. Ehtimalən ondan dolayı burada çıxmadı. Mən buradan geçim. Hər halda bu səyahətnamə çox önəmli bir kitabdır, amma bizim əlimiz çatmır. İslamlar Araşdırma Mərkəzi. Burada nə cür desək? Acaba burada var mıdır, yox mudur? Ona axtaraq. Evliya Çələbi Səyahətnamə. Afyonkarahisar, Anadolu. Abdal Musa Tekiz. Cəlibdir. Burada elə bir ki bu adamın, Evliya Çələbinin çoxlu yerlərə gedibdir. Hara gedib onları dana-dana ayırıblar, qoyublar. Amma elə bir latincədir. Bəyazid. Bimaristan deyə bir şey burada yazıblar, amma farsça yazıblar. İslam dünyasında klassik hastanələrin genel adı. Bu elə bir şeydə axtarış olacaqdı. Mən bunların birində yazmayıbdı. Yəni işləmirlər. İşləsəydilər, lağər bunların üstündə bir klik elərdik. Bəlkə ola bilər. Görün burada məsələn nə mənə göstərir. Əcəba göstərir ya yox. Latincədir, yəni taza yazılıbdır. Bunlarda da bəlkə ələ aparılıb, bəlkə ələ aparılmayıbdır. Qalsın, kitabımıza qeydaq oxuyaq. Çünki bu bir özü araşdırmaq, özü bir məsələdir. Bunu İran Çələbini dilit eləyək, geçsin. Ya da qalsın, bəlkə mən bunu fürsət eləsəm bu günləri axtarıram. Kitablarımıza qeydaq görək ki, kitablarımız nə oldu? Çələbini bağlayaq. Təzkirət-ü Şüəra. Bu kitab PDF-də 409 səhifə görsənir. Adı Təzkirət-ü Şüəra yazılıbdır. Salam aleyküm, aleyküm salam. Xoş gördük. Kiçiklədirəm səfə, PDF səfəsin, kitab yerləşsin. Görək fiziki olaraq kitabxanalarda necə saxlanır. Kitabın indi burada əl-an şirazəsini görürük. Görürük ki, biraz rəngi keçibdir və çürümağın da aşağıda, yuxarıda
azdan çoxdan görürük kitab başlayıb çürüməyə, yəni gön ki başlayıb çürüməyə. Kitabın cildinə görürük, cildi çox əla qızılla nəqqaşi olubdur, təzhib olubdur cildin üstü və biz bunu görürük. İndi Azərbaycan, Güney Azərbaycanda fərşlər toxurlar. Təqribən bu fərşlərin gözəlliyi hala buna çatmaz. Bundan belə ki, 2 rəhdədir. Bu birinci cildi və ikinci cild. Yəni cildin həm kitabın əvvəlindəki cildin eşiğini göstərir, həm axirindəki cildin göstərdir. Hər ikisi də aynı nəqqaşi ilə qızılla nəqqaşi olur. Kitabın birinci cildini çevirir və için görürük qırmızı bir cild ilə qarşı-qarşı yox ki, dövrəsi yenə də haşiyə düzəldiblər buna və qızılla rəhləyiblər. Kitabın birinci səhifəsində bir kağız, ayrı bir kağızı yazıblar sonlarda Latin əlifba ilə 1926-da, yəni Atatürk'dən bir neçə il hökumətindən sonra bunu yapışdırıblar buraya. Ehtimalən, yəni o dövrədə yapışdırıblar. Kitab 926 ilə 979-cu illər arası ya yazılıb, ya da o dövrənin şairlərini toplayıb. İndi bunu bilmirik. Təzkire-i Şüəra da adıdır kitabın ki, dedik burada qoyublar. Kitabın adını yazaq. Ad Təzkire-i Şüəra. O birisi səfəni açırıq. Türkiyə nə mənidir bu? Kurumu. Türkiyə Yazma Əsərlər Kurumu bir möhür var. Bunu salıb kitabın üstünə, PDF-in üstündə. Bunu davam eləyəcək ehtimalən kitabın hər yerində. Amma bir dana da ayrı möhür kitabın üstündə. Kitaba su gəlibdir üst tərəfinə, tərəfinə, Şirazə tərəfinə. Aşağıda Süleymaniyə kitabxanasının yox deyil, Milli Genel Kütüphanəsinin də möhrünü görürük. Və ortada bir ayrı möhür görürük. O da ehtimalən kitabın şeyi olacaqdır. Diyar-ı Bəkri, Diyarbəkr ehtimalən olacaq. Diyarbəkri Əli Əmiri. Diyarbəkri xan ola bilər. Diyarbəkr xan Əli Əmiri. Qırağında da əlbəttə bir yazılıbdır. Allah-u Teala Həzrətlərinin beləsi bir şeylər yazılıb, amma oxuması biraz zor. Kitabı yenə kiçildək səfiyyə yerləşsin, sürətlə. Burada görürük kitabın yazılarının, kitabın yazısını ortada yazıblar, kitabın ortasında. Və kitabın demək olar ki, 3 tərəfin biraz boş qoyublar. Özəlliklə qıraq tərəfin boş qoyublar, iç tərəfində az, aşağı və 3 tərəfin boş qoyublar. Amma birinci səhifədə bir kitabın yazısının üstünə Fihrist Məşair-i Şüəra adında bir kitaba, yəni fehrist veriblər. Onun təzhibin içində bir təzhib dövrəsində qızılla yenə rəhləyiblər. Yəni cədvəl çəkiblər, çarçivə çəkiblər, onu rəhləyiblər. Bu birisi səhifədə də aynı, amma birinci səhifədə səfəni başa qədər çəkmişlər o cədvəli, çarçivəni. Aşağıdan biraz 3 cm boş qoymuşdular. Amma bu birisi səhifədə aşağı yuxarı hərəsində 3 cm, böyürdə 5 cm və aşağı bu birisi tərəfdə 1 cm yarım boş qoyublar. Beləliklə sonki səhifələrdə aynı vəziyyətdə davam edir. Nədən isə 3-cü PDF-də 8-ci səhifəyə gələndə bir ağ səfə salıblar kitabın yazısının üstünə. Bunu bilmirəm. Sonra da yenə ağ. Kitab ağdır. Üst-üstə buradan bu üzə kitab ağdır. Yəni kitabı salmayıblar. Təzkire-i Şüəranın buradan bu üzə nədən dolayı isə mən indi 57-ci səhifəyəcəm. Ya download olmayıbdır, ya da ki kitab download olub əslində. Ola bilməz ki, bu kitab deyək download olmayıbdır. İndi mən bunun 400 neçə səhifəsi var, amma hamısı ağ gəlibdir. Nədən isə fehrist var, yazı yoxdur. Kitab özü də çox əla, amma yazı yoxdur. Təəssüflə. Əcəba bu Təzkire-i Şüəra
axtarıb tazaşdan tapa bilsək bunu. Görün bunu tapa bildik. Təzkiri Şüəra Türk kitabxanası burada var. Türk kitabxanası. İhtimalə mən buradan indirmişəm. Bir dənə baxaq görək ki, burada Aşıq Çələbi çox gözəl miniatürləri var. Əgər əlbəttə bu açılıbdır. Yəni öncədən bunu indirmişik. Həman kitabdır ki, indirmişik və bunu tazaşdan indirdik. Dediyim kimi bu kitabı ehtimal verirəm ki, mənim düşündüyüm budur. Cəlibdir. Bu səhifə 0 göstərir. Yəni indirdik zahirən, amma 0 səhifə göstərir. Gedək daha bir ayrı linkidən buna baxaq. Bu günləri şansımız niyə belədir? Əlbəttə yazısı çox gözəldir. Yəni burada bu yazını görürük. Bu yazının formatına diqqət buyurun və əvvəl səhifəsinə. Əlbəttə bu o kitab deyil ki, biz açmışıq, amma hər halda onu tapmağa çalışdım. Bu birisi kitabxanada görək ki, təzkiri yenə də şey yazıbdır bunu. Aynı kitabdır. Yenə də vuraq download eləyək. Download oldu, amma yenə də 0 səhifə. Bir ayrı linki açaq. Təzkiri İsa Ziyalı Ərdəbili o deyil. Yenə təzkiri İsa Ziyalı, Burada 3 dənə təzkirə görürəm. Download edirəm. Görək ki, burada nə çıxacaq? Bu bəllidir, ehtimalən olacaqdır. Türkcə Lətifi Təzkiri Şüərası. Bunu da vuraq. Bu da cəlib oldu. Bu 2 dənə download eləməyə məşğul olsunlar. Biz bunu axtarıb taparıq. Yəni burada bir şey yoxdur. Burada da bir şey yoxdur. Tamam. Qeydaq elə bu üçüncündə ki, download edilir. Buranı gözləyək. Hansısa download olursa, onları açaq və görək ki, bu kitab onların hansısıdır. 2 dənə bu günləri kitabı download eləməyə çalışırıq. Salam aleyküm, aleyküm salam. 2 dənə kitabı download eləməyə çalışıram. Görək ki, bunların hansısı şeydir. O biz istədiyimiz kitabdır. Əlbəttə olmasa da yenə də önəmlidir ki, tapaq. Gedək bir ayrı kitaba baxaq. İndi yaxşı, Qur'an-ı Türkü Astani Qudusda bir Qur'an-ı Türkü deyə kitab saxlayırlar. Görək ki, onu da indirmişik. O zaman indirmişik ki, internetdə ehtimalən çalışırdı. Ona bir baxaq, görək ki, o nə vəziyyətdə saxlanıbdır. Bismillahirrahmanirrahim Qur'andır. Qur'anın cildini göstərmir. Birinci səhifəsini göstərmir. Cildin içini göstərmir. Birinci səhifəni göstərmir. Vərağın ikinci səhifəsini göstərir və ağdır. Üçüncü səhifədə kitabın, yəni ikinci vəraqda kitabın çirkli saxlanmağını görürük. Çox kirli. Çoxlu yazılar yazıblar qıraqda, onları da görürük. Ehtimalən kitab cırılıbdır, qıraqları. Su keçib, bu da var. Çoxlu möhür var. Çoxlu möhürlər vurulubdur və yazılar var, burada görürük. Kitab da cırılıbdır, yapışqanla yapışdırıblar. Qur'ana da bir dənə burada bir nəqşə çəkiblər, bir təzhib çəkiblər, qoyublar ora. Görək o kitablarımız indi ya yox. Birincisi indi bunu açaq. Görək ki, nə var? Əcəba burada bir yazı tapırıq, oxuyaq ya yox. Bu 207 səhifəlik bir təzkirədir, gəldi, açıldı. O birisi nədir? Hələ o birisi indirməyə çalışır.
Bu təzkirəni bağlayaq. Bu birinci təzkirə bağlansın. İkincisi də aynıdır, bağlansın. Üçüncüsü də bağlansın. Quran. Qurana gəldik. Quranın buranı qeyd edib bir baxarıq görürük. Bismillahla Quranın 2 səfəsi, yəni Bismillahla başlayan 2 səfəsi çox əcibə bir təzhiblə düzəlibdir. Şərh verə bilməyəcəm, görmək lazımdır. Bu təzhibin üst tərəfində 2 dana 8 zil'i, 8 cuşəli bir möhür yaradıb, bir təzhib yaradıbdır. Ulduz deyək. Onun içində bir yazılar var, amma qızıl yazı ilə yazıldığı üçün oxumağı mənə zordur bu vəziyyətdə. 4 dana, yəni hər səfədə 2 dana üstə çəkibdir bunu. Bu 1, bu da 2. 4 dana da eşikdən buna şey veribdir. Ulduzun qıraqlarına tazaşdan bir ayrı qıraq veribdir. Aşağısında da bir yazılar yazıbdır. Sure-i Muhammed namaz, belə bir şey də burada yazılıb, oxunmur. Çox cəlibdir. Bismillahirrahmanirrahim. Çox bir böyük xətt ilə elə bir ki, bir daşın üzündə yazılıb, yapışıb divara. O şəkildə Sad vəl Qur'ani zil zikri bəllezine kəfəru fi qərrətin və şiqaq ehtimalən kəm əhləkna min qəblihim min qərnin fənadu və la təhin mənasin və əcəbu inca'əhum munzirin minhum. Bu ayələri ki oxudum, bu qədər 2 səfiyyə yazıblar, çox böyük xəttinə nəqqaşi çəkiblər dövrəsinə. Altında bunları tərcümə ediblər. Bunları oxumağa çalışacağam, amma kitabı görək. Kitabın ortasına baxırıq. Kitabın ortası cırılıbdır. Yəni Şirazə ki, orada kitablar bir-birinə yapışırlar. Kamilən bir-birlərindən cırılıbdır. Kitabın dövrəsinə kiri görürük. Su gedib onu görürük. Amma kitabın rəngi qalıbdır. Yəni düzdür, kasatlaşıb rəngi, amma çox gözəl qalıbdır. Heyf ki, kitabın qırağı cırıldığı üçün nəqqaşilər də o təzhiblər də cırılıbdır. Quran yenə də çox böyük xəttinə o birisi səhifələri yazır. Bu kitab 362 səhifədir. İnanmıram Quranın hamısı olsun. Çünki bu birinci cildi ola bilər deyək. Yəni cildi də ola bilər. Çünki çox böyük yazıbdır. Hər ayədən sonra bir ulduz kimi gül çəkib əslində. Bir dənə gül çəkibdir. 8 yarpaqlı bir gül çəkibdir. Və bu 8 yarpaqlı güllər ayənin qutarışını göstərir. O birisi ayənin başlanışını göstərir. Və bu səhifədə 3 dana, bu səhifədə 4 dana var. Yəni bir səhifədə 4 ayə yazıb, bir səhifədə 3 ayə yazıb. Belə yazsa, ən azından deyək ki, məsələn, 2000 səhifə lazımdır ki, bu kitabı yazaq. Ən azından 2000 səhifə lazımdır ki, bu eləyə bilər bir Quranı yaza bilsin. O halda ki, bu kitab 362 səhifədir. İndi bu səhifədə 4 ayə yazıb, bu səhifədə də 5 ayə yazıbdır. Amma aynı böyüklükdə ayələr kiçikdir. İndi bu səhifədə 2 ayə, bu səhifədə də 2 ayə. Yəni görsəz, diqqət eləsəz, ehtimalən görəcək. Bu səhifədə 2 ayə də deyil, bir ayə yarımdır. Bu səhifədə 4 ayədir. Bunda 4 ayə, bunda 3 ayə. Beləsi görürük. Yəni çox, hər səfhədə də özünə görə ehtimalən qızılla işlədikləri şeylər var. Fərqli, çox fərqli, bəli, çox biri-birindən fərqli təzhiblər var. İndi bura gəldi. Əla zikrun lil aləmin və təəllümnə binəbahi bə'dəhin. Ehtimalən bu qabaqçı ayənin son ayəsi olacaqdır. Bura Sure-i Sad surəsi. Yəni dediyim kimi bu öncədən bir ayrı bunun nüsxəsi, yəni birinci bölümü Quranın, birinci kitabın neçə şeyə bölüblər, kitaba bölüblər. Onun birinci kitabı öncədən imiş,
İndi burada Sure-i Saddan başlayır. Yəni bir neçə səhifə o birisi surədən başladı, gəldi. Burada qurtardı və Sad surəsinə yetişir. Bunun da içində Türkcə yazı yazıbdır. Yəni burada ərəbcə Qur'anın bu təfsirdir, əslən Quran deyil. Çünki Qur'anın bu çox gözəl bir kitab olacaqdır. Qur'anın bir cümləsini yazıb, yarım cümləsini hətta yazıb, onu oturubdu açıqlayıb bir səfə, iki səfə Türkcə. Qur'anı qırmızıca yazıb, indi oradan görmüşdük, onlar heç ehtimalən ora indi nədir onu bilmədim. Buradan bu üzə Qur'anın tərcüməsi, təşrihinə keçir və çox uzun bir dana kəlmənin üstündə 3 səfə, 4 səfə şərh yazıbdır. Burada qurtarır bir ayrı səhifədə, tərsib bir ayrı tərsiblə başlayır. Qur'an yeni bir ayə başlayır və xətt dəyişir. Əvvələn xəttin modeli dəyişir. O xətt ilə ki, əvvəldə böyük yazırdı, ondan çox fərqlidir. Yenə də burada surələrin ayələr səfədə 2 dana, 3 danadan izafi yerləşmir. Bəzi hətta bir səhifədə bir dana. Bu səhifədə məsələn PDF-də 20-ci səhifə görsənir. Bir dana ayə yerləşibdir. Və bu birində 2, birində 3 dana aynı vəziyyətdə 3 dana gedir, davam edir. Çox xətti yenə dəyişdi. Yenə dəyişdi və çox gözəl bir xətti var bu Qur'an ayətinin. Burada mən belə nəzərimə gəlir indi. Az-Züməri surəsinin tərcüməsi budur. Buturur. Yəni ehtimalən bu surə ki biz keçdik. Bu surənin adı qeydim dalıya görün bunun adı nə idi? İndi bu şeyin təzhibin içində yazıb, təzhib bir ağac parçasıdır. Qərə ağac parçası kimi Sure-i Az-Zümər deyə yazıbdır. Ayələrinin də yazıbdır neçə danadır. Mən biraz oxumaqda zorluq çəkirəm, gözlərim də bilirsiniz mərizliyibdir son zamanlarda. Yaxşı görməkdə çətinlik çəkirəm. Belə nəzərə gəlir ki, Qur'anın əvvəlcə surəsini, yəni indi ikinci surədir ki, görürük beləsi. Əvvəlcə surənin özünü yazır. Diqqət buyurun, əlin gəldik surənin sonuna. Sonra onu təfsir edir. Ya da onu tazaşdan altında düzdür, hər kəlməni öz altında tərcümə eləyib türkcəyə. Amma tazaşdan surənin sonunda küllü surəni bir yerdə tərcümə edir. Yəni o ki mən dedim şərhidir, təfsirdir. O təfsir bəlkə deyilmiş. Sadəcə bəlkə şeymiş, tərcüməymiş. Çox əla bir vəziyyətdə. Bu cür bir Qur'an görməmişdim əslində türkcə. Sonra bir ayrı surəyə keçirik və bu da yenə əla bir xətt ilə yazılır, çox böyük. Altında kəlmələrin altında türkcəsi nədir o yazılır və beləsi davam edirik. Bu kitab qətvən neçə min səhifə olmalıdır. Yəni bu Qur'an, bu xətt ilə yazılan Qur'an neçə min səhifə olmalıdır. Çünki əvvələn böyük xətt ilə Qur'anın ayətini yazıbdır, altında türkcəsini yazıbdır. Sətirlər arası 2 sətir boyunda, məmuli sətir boyunda yer qoyubdur. Türkcə, orada çox türkcələr yazılıb. Amma ikinci önəmli budur ki, surə qutulandan sonra bununla belə ki, altında tərcümələri yazıbdır. Bu tərəfdə dahi ravanca cümlə quraraq Qur'anı tərcümə ya təfsir etməyə çalışıb. Oxumasaq bilməyəcək, tərcümədir ya təfsirdir. Və bu da Qur'an elə neçə səhifədə o qədər ola bilər. Bir ayrı surəyə keçirik. Bu dediyim 362 səhifədir. O və çox əla bir kitab, çox əla. Əs-Səcdə surəsinin tərcüməsi buturur. Diqqət buyurun, yəni əvvəl özünü yazır, sonra onu tərcümə edir. Əlbəttə bu türkcə tərcümə ki, sonra deyir, o kiçik yazılır. Normal xətlərlə, amma çox gözəl. İnsafən çox, yəni gördüyüm Quranların içində xətti olaraq və yazı olaraq ha belə nə cür deyim, təzhib olaraq çox fərqlidir. Kitabın əvvəlləri çox kirlidir, amma getdikcə o kirlər yox oldu, aradan keçdi. İndi bir yerlərə yetişmişim, biraz sarılıq görürəm kitabın üstündə. Əcəba bu sarılıq o ahar dediyimiz
maddədir saralıb, yoxsa kitabın üstünə bir şey qoyublar ya töküblər saralıbdır. O bir məsələdir. Bəzi əksiləri, aha bunlar şeylərdir. O təzhiblər, şəkillər bəzi səhifədə onun əksi çıxıb bu birisi səhifəyə. Yəni hər əksidə biz arxada yazılanın əksini də görə bilirik. Çox əla bir türkcə, ərəbcə əlyazma ilə tanış oluruq. Dahi mən bu surələri deməyəcəyəm, sürət ilə gedirəm ki, biraz hızlı işləyək. Burada zahirən elə bilirəm ki, bu səhifədə, yəni 108-ci PDF-də 108-ci səhifədə bir şey yapışdırmışmışlar kitabın aharının üstünə. Ora ahar oturmayıbdı. Onu qopardandan sonra ahar yox olubdu. Yəni indi kitab burada iki fərqli görsənir. Əcəba sonra bunu yapışdırıblar, yoxsa yer qoymuşmuşlar orada? Yox, məmulən bu təzhibləri də aharlı yerin üstündə çəkirlər, amma bura niyə ağ qalıbdı, nədən ötürü? Bu birisi tərəfi də o cürdür. Əcəba kağız hədslər vurmaq olur ki, kəsilibdir, bir şey qoyublar, söküb. Məsələn, burada yenə də onun yeri boşdur. Burada da yenə boşdur. Bunlar nə deməkdir? Niyə bəzi yerdə bu səhifələrin qırağında bir dənə kadr, boş kadr var. Yəni, dövrəsində çarçıvəzat yoxdur. Amma bir boş yerdir. Bir ehtimalən ora yəni, ahar vurulmayıbdır. Niyə vurulmayıbdır? Orası mənə biraz söz yeri, sual yeri olur. Kitabın dediyim kimi ehtimalən aharı sökülür, ondan gəlir. Kirlik ki dedim, çoxu ondan ola bilər. Çox əla, çox gözəl. Yəni, bunun xəttinə, bunun zəhməti ki, buna çəkiblər, dana-dana bu, məsələn, hər kəlmə ki, Allah adı gəlir hər cümlənin ortasında, onu fərqli yazırlar və fərqli nəqqaşirlər onu. Yəni, için rəhlirlər. Allah kəlməsi hər yerdə rəngi qızılla içi yazılıbdır. Ehtimalən qızıl olacaqdır. Yəni, indi bunu belə bir türkcə kitab, belə... Bu, bir kitab, sadə bir kitab deyil, çapxanadan çıxmayıbdır. Bu kitabı yazmaq üçün bəlkə 20-30 nəfər neçə ay işləyiblər ki, bu kitab olsun. Ehtimalən bu kitab bir dərbar kitab olacaqdır. Dərbar üçün yazılıbdır. Çünki, məsələn, bunun xərci heç kağız pulusu, yazma pulusu filanı, bunun üstündə işləyən insanların aylıq maaşı belə indiki pullarla ayda milyonlar elər. Yəni, bunun təsvibini çəkənlər, yazı yazanlar, tərcümə eləyənlər, tazaşdan yazanlar, aharını çəkənlər və bunların hamısı çox güclü bir işlərdir ki, indi kitab sənətində əsla və əbəda yoxdur. Olsa da yenə aynı bahalıqda olar. Yəni, aynı bahalıqda ola bilər. Əlbəttə, indi mən bildiyim qədər Azərbaycanda ya İran deyilən yerin bəzi yerlərində fərş toxunlar, Quran toxunur onun üstündə və bu kitabdan da geçir üstə. Yəni, orada dana-dana kəlmələri ilməklə işləyirlər. Hər ilməklə burada kitabın sonuna yetişirik ki, bunu oxuyarıq aşağıda. İndi qeydib bunu oxuyaram, amma əvvəl kitabın şeyini görək. Kitabın sonun. Cildin, sonra görürük ki, cildin qabı da var. Yəni, cild 3 qismətlidir. Arxa cild, ön cild, arxa cild və bir dənə qapağı var, gəlir, bağlır onu bir kitab kimi. Görürük ki, bu kitabın qapağının şirazəsi, qapağının üstü yaralanıbdır, çəsbinə yapışdırıblar. Bunu da burada gördük və nəzərə gələn bunun üstünə bir möhür vurublar, ya bir istikan qoyublar, amma möhür olacaqdır, qazmadır. Yəni, bir dəstgahla fişar veriblər, bu gön o möhür halətində olubdur. Əcəba bunun içində bir şey yazılıb oxunmağa ya yox, onu çalışıram görüm. İhtimalən yazı olacaq, amma mənim gözüm təşxis vermir. İçində nəxşələr var, amma mənim gözüm təşxis vermir. Kitabın işlənməsi, rənginin dəyişməsi kamil halda
görsəniz. İndi bu kitabın sonuna gəldik. İndi mən qeydim bunun nəssaxlıq tarixinə baxaq. Çünki Quran bilirik Həzrəti Məhəmməd sallallahu aleyhi və səlləm dövründə gəlibdir. Onun tarixi bəllidir. 23 ilin içində gəlibdir. Amma Quranı yazanlar, hər nüsxəni yazan bir şəxs idi. Bunu zəhmət çəkiblər ya bir neçə qrupdular, yazıblar. Onu görək ki, kimlər yazıbdır. Mən minəl Quranil Məcid və Furqanil Həmid altında da bunu yazıbdır. Sonra bir dana bir çarçıvə açıbdır. Məmuli Cümə məscidə gedəndə Cümə məscidin divarında bir belə şey var. Daşın üstündə yazılıb yapışıb divara. O cür bir uzun, eninə uzun, boyu az bir tablo var burada. Divara qurulub elə bir. Kitabın da cırılmasını yenə burada görürük. Səhifələrdə görürük. Burada o yazılıbdır. Fərəqə min ibtilai təhriri hazət dəftəril əxirə. Quranın neçə dəftərdə yazıbdır. Bu dəftəri deyir, əlindən bu dəftərin yazmasından qutardıq. Neçə dəftərdə yazıb. Yəni bu da ortadır. Yəni kitab burada Quranın ortalarındayıq hala. Yəni çox surələr qaldı bir ayrı cinsdə. İndi buradan öncə neçə dana dəftərdə, yəni kitabda yazılıbdır Quran bu xəttinə, orasını bilmirik. Biz fəqət bunu görürük ki, Quranın bir ortasında bir neçə surəni 362 səhifədə ki, PDF-də 362 səhifədir. Bu kitab olaraq 724 səhifə olacaqdır. 724 səhifəlik bir kitabla qarşı-qarşıyayıq burada ki, Quranın fəqət bir neçə surəsinin içine alıbdır, Türkçə və ərəbcə. Burada görək nə yazıb? Fərəqə min ibtilai təhriri hazə dəftəril əxirəti vəl vazihi və tərcümətə və təfsir. Tərcümə və təfsir özü yazıbdır. Tərcümə və bu təzkirəti şüara yox idi. İndi gələk bunu qoyaq qalsın. Burada yazaq ki, ikinci bu bir. İkinci ad Qur'an-ı Türki. Tərcümə və təfsir. Özü dediği üçün biz də onu yazırıq. Tərcümə və təfsir. Biyədil əbdil fəqir ilallahil qəniyyil xəbir. Kim yazıbdır? Məhəmməd ibni Şeyx Yusuf ibni Bari. Adını yazaq. Nəssax. Nəssax kimdir? Məhəmməd ibni Şeyx Yusuf ibni Bari. Ya da Barit. Bari olacaqdır. Yürəfü beynəl əshabi be Seyyidil Xəttat. Mərufdur Seyyidil Xəttat adına. Yürəfü beynəl əshabi be Seyyidil Xəttat bədə ne mənə? Bədə müzi əzimi və əzabin əlim bəsəbəbil nəqli minəl müsəvvədətil səqim. Nə mənə deməkdir bu? Bədə mövti, yəni nə mənə deməkdir bunu? Türkçəsini əlbəttə altında yazıb da oxuyaram sonra. Bədə mü'nin əzimin və əzabin əlimin bəsəbəbil nəqli minəl müsəvvədətil səqim. Burada bir müşkülə rast gəlibdir. Çox ağır, acı bir müşkülə rast gəlibdir bu pis yazdığı üçün. Və nüsxətil əqim.
yarı qaldığı üçün və səhhə bi qədril vus'i və və suhhihə təsih olundu bu şey yazılan, qələt yazılan yerlər bi qədril vus'i vəl imkan. İmkan qədəri deyir, qələt yerləri düzəltdik. Fi ənva'il lisan, müxtəlif dillərdə bi unil məlik dəyyan fil yevmil aşiri habaq. Tarix. Tarix. Fil yevmil aşiri min şəhri Şəban. Şəhri Şəban səni səb'ə və sələsinə səb'ə mi'ə. Səb'ə və sələsinə və səb'ə mi'ə. Yəni mən bu səb ilə şeyi görək burada yazım. Hər halda gedək bura. Səb'ə və sələsinə və səb'ə mi'ə. 900-dür, 700-dür. Mən bunu nədənisə qatışdırıram daimən. Səb'ə nə tür oldu bir də? Səb'ə və sələsin. Səb'ə və sələsinə və səb'ə mi'ətə. Yedi yüz yetmiş üç. 737 Hicri. Yəni bu kitab üst-üstə 700 neçə il bundan qabaq yazılıbdır. Diqqət buyurun buna. Burada indi hesablayaq bunu. Deyək ki, indi 1447-ci ilin son ayını deyirik. Yəni Qurban ayı ilin son ayıdır. Qurban kəsiləcəkdir ay özü. Bundan çıxaq 737. 710 il öncə bu kitab yazılmış. Tamam, bu kitabı bildik ki, Türkçəsi Quran özü uzun ömrü bir kitabdır. Bu yazılır ki, neçə dillərdə deyir yazılıbdır. Orası çox önəmlidir. Bu bir mərkəzdir, hangi mərkəzdir? Bunu neçə dillərdə yazıbdır və bu tarixdə yazıbdır. Hətta deyir, bir çox əzim iştibah da olubdur. O da budur ki, indi çox ağır bir işə mübtəla olublar. Çünki bəzi işləri yazmamışmışlar. Görün, bu qırmızı xəttindən çox da kiçik, çox da pis tərcümə eləyiblər türkçəyə. Oxunmur əslində qırmızı xətt. Görün, bunu oxuya bilirik. Yox, qonuldu. Yox, oxunmur. Yəni, xətti çox şeydir. Xətti buranın çox da yaxşı deyil. Onun üçün oxunmadı. Mən istəyirdim görüm ki, burada bir şey yaza bilər ki, biz bunu oxuyaq. Bu sonaq qutduq. Tamam, burası qalsın. Türkçəsi qalsın. Biz özümüz orasını tərcümə elədik, bildik. Qeydaq kitabın əvvəlindən görək ki, bir neçə səhifə oxuyaq. Bu Bismillahirrahmanirrahim. Bu iki səhifəni fəqət tərcüməsini oxuyacağım. Sonra girəm o əsli tərcüməyə, oradan davam eləyək. Burada Bismillahirrahmanirrahimi dediyim kimi Allah sözün hər yerdə gəlir. İçin yekit yazdığı üçün də için rəhliyə bilir. Yəni dövrəsin xəttinə içi boş yazır, için qırmızı rəhlir. Başladım ol izi ati bir lakim. Olmuş yamani üçün bilir. Bu Bismillahı belə bir tərif eləyibdi, amma oxuya da bilmədim. Biraz yekəldik. Ki o türkçələr biraz kiçik yazılıb, oxuya bilək. O Bismillahı belə, bismi belə tərif elədi. Başladım ol izi ati birlə.
O idiati bir lakim burası cırılıbdır. Təəssüflə yazı da qoyanda da elə qoyublar ki, bəli, kitab cırılmışmış. Elə qoyublar ki, o kəlmə biraz orada bəlinmir ki. Örtülmüş yamani üçün bilir. Beğeyri saq mehreban kim qullarindin ürük əskük taəddin qəbul qılır artıq. Allahın da adın beləsi. Burada görsədir ki, biz burada Türkcənin Cığatay ləhcəsi ilə tanış oluruq. Mən buradan bir əks salım. Buradan bir əks salaq, veraq, görək ki, bizə nə deyəcəkdir və bu əcəba Türkcəmizin hangi ləhcəsindən neçə gündə əksləri gətirmir, görsətmir, görək nə cür olur. Gedək burada. Bu səhifəni dil, yazı, xətt, kağız, ahar, təzhib, rəng, yazı, tarixi və analiz edər misiniz? Görək ki, bu nə deyəcəkdir? O orada məşğul olsun, biz qeydək kitabımızdan oxuyaq. Birinci səfhədə demişdim, bəzi şeylər var. Mikrofilm təhiyyə şüd. İranın əlindədir bu kitab. Aslan Qudsda şumarə 293 deyə yazılıbdır. Aslan Quds. Tarixi nə mənəm 1323-də yenə burada bir şey vurulubdur, möhür vurulubdur, yazı yazılıbdır. Şəbanül Müəzzəm 1266 möhür yenə də vurulubdur. Təzəşdən az tərəf məsul islahat, Qur'anı da islahata, sansura gedib. Diqqət buyurun. Qur'anı da sansura aparıblar. O da bir möhürdür. Təzəşdən altına nömrə. Nə qədər bu cür tarixlər, nömrələr ki, İrandır da. İran milləti kitabın ərzişini bilsələr belə eləməzlər. Kitabı götürübdür. Bu təsviri milyonlar dolar bəlkə ərzişi var. Amma adamlar götürüblər kitabın üstündə məsələn bir ayrı kağızı götürüb onun bir səfəsində cildin içinə ya üstünə yapışdırıb orada bunu yazsalar ya bunu şey eləsələr olmaz məsələ. Dediyimiz kimi bu kitabın türkcəsini oxuyurduq. İndi Ər-Rəhimi oxuruq. Görək ki, Ər-Rəhman, Ər-Rəhim nə mənədir? Qəbul qılğan kim yazıqlıqlar, yazıqın ortar. Rəhman-ı Rəhimi beləsə ehtimalən tərcümə elədi. Sad vəl Qur'an zizzikri bəlillezine kəfəru fi qərrəti və şiqaq. Bunu görək nə cür tərcümə eləyibdir. Sad vədələrini hin qılğan, çin qılğan idi. Haqqi təngrili kim? Haqqinqa ana ata rürmər kim? Vədələrimni rast tükürürmin. Vəl Qur'an yimaanın Qur'an atlıq yırlığı haqqı. Tamam. Bu gedək bu türkcəni oxuya bilmədim. Özəlliklə bu şeydə biraz
kiçik yazıb, onları da kamil oxuya bilmədim. Əlləzinə anlar kim kafir buldular, peyğəmbərlik, peyğalık içində izzət, təqir əxlaq içində yaraşmazlıq. Niçani. Bu birisi səhifədə bunu oxumağa çalışıram. Həlak qıldığımız yugattuk biz əşnularından brunegi ilarki. İcazə buyurun buranı oxumayayım. Çünki bu ehtimalən Cığatay türkçəsindən də keçdi qırağa. Gedim görüm ki bu kitabımızın türkçəsi bu türkçəsi nə cürdür. Yəni o Quranın içindən əlbəttə nəxşəsi olan yeri oxumasaydıq bəlkə şey olardı, amma gələk bura. Bu Sad suresinin kübraki da və dilavac sözü içində turur. Süleyman sözü yima bar Tengri Əzzə və Cəlda və da və diğanarsallarını birmiş irdi. Onunkin yalavaclarga bir edük irdi. Təqi edük. Bu turur kim Ankar xalifelik birmiş irdi. Təqina ol turur kim Timu anın elkində yumşar irdi. Mumtek bulur irdi. Anın birla küpayarlıklar itarla irdi. Tamam. Bunu bir səhifədə buradan salım. Bu çox əksi də bundan salım. Bunu da verək. Görək ki buna nə deyəcəkdir. Bu biraz mən oxuduğum əlbəttə Quran dilidir. Yəni bunu deyək ki Quran dili təbii ki fərqli olur məmuli dildən. Cığatayda da indi bəlkə burada Cığatay ləhcəsinin məsələn Qırğızistan, Özbəkistan ola bilər. Bir buna baxaq. Yəni görək nə yazdı. Göndərdiyiniz fayl, yəni əks İslami xoşnevisi və miniatür sənətinin çox dəyərli bir nümunəsidir. Bu iki səhifəlik mətni ümumi analiz etsək, aşağıda bu nöqtələr diqqət çəkmək olar. Görək ki, ümumi analizdə nə deyəcəkdir, amma mən gedim bu birisi şəkildə verim ona. Onu da analiz etməyə çalışsın. Bunu da analiz eder misiniz? Gedək biz indi o üstdəki yazımızı təzəşdən başlayaq. Oxuyaq, görək ki, bu Qurana görə. Dil və mətn. Dil. Bu səhifə Bismillahirrahmanirrahim ilə başlayan Qur'an-ı Kərimin Sad surəsi bir ayə surəsinin başlanğıcıdır. Təfsir və tərcümə. Mətnin ətrafında və sətir arasında türkcə Osmanlı türkcəsi deyil, əlbəttə bu yazıb da amma deyil, ilə haşiyələr və açıqlamalar vardır. Bu haşiyələr ayə deyil, o dövrün təlimi istəklərinə görə yazılmış təfsir və ya lüğəvi açıqlamalar olmalıdır. Mən də bunu gördüm ki, doğrudur. Yəni, bir kəlməni o uzunluqda tərcümə eləmək fərqlidir. Yazı fəqət, mətni yazı. Qur'an-ı Kərimin mətnləri süls ya mühəqqiq xətti ilə yazılmışdır. Bu xətlərin mühibətli və iri olması mətnin müqəddəsliyini və oxunuşunun önəmini göstərir. Haşiyə yazısı. Ətrafdakı türkcə yazıqlamalar isə nəstəlik ya da süls xəttinin daha kiçik və səlis bir formu ilə yazılmışdır. Təzhib. Təzhib səfhənin başlığında sərlöh və kənarlardakı görünən həndəsi nəqşlər Osmanlı ya da Teymuri dövrü təzhib sənətinin xas xüsusiyyətlərindəndir. Heç birisi olmayacaqdır daha öncə. Əlbəttə Teymuri dövrəsinə ola bilər, amma
Osmanlı dövrəsindən öncədir. Qıza təlayi rengi çoxluq təşkil etdiyi görünür. Qızılı, yəni təlayi rənginin çoxluq təşkil etdiyi görünür. Lacivərd abi və təla altın rənglərinin təzaddı səhifəyə böyük bir ruhani şövkət verir. Ətrafdakı nəqşlərdə yaşıl və qızıl rənglərin nadir istifadəsi də diqqəti çəkir. Kağız və ahar. İstifadə olunan kağız aharlanmış və ehtimalən Səmərqənd və ya Xorasan kağızlarındandır. Ahar yazının kağızın içində yayılmaması və kağızın uzun müddət saxlanılması üçün işlədilən bir texnikdir. Parlaqlığı və rənginin saralması bu əsərin əsrlər boyu qorunduğunu göstərir. Dedik, kitab 710 il bundan öncə yazılıbdır. Yazı tarixi və uslubu. Bu əsərin uslub, təzhib və mətn tənziməsi 13-cü 14-cü yüzilin Hicri 8-7 düz dedi. Yəni 600-dən deyir. 600-dən 800 iləcən. 601-2 ta 700 və 800-ə yetişinə qədər. Burada görürük 710-dur. Yəni 6-cı əsrdədir. Sonlarına və ya ötürək burası aid olan klasik İslami xoşnevisi məktəblərini xatırladır. Məxsusən Sərlövhədəki həndəsi quruluşlar özəlliklə Teymurilər və Osmaninin ilk dövrlərində çox yaygındır. Ola bilər ki, Osmanlının ilk dövrləri olsun. Bu ola bilər. Nəticə. Bu sadəcə bir əl yazma deyil. Eyni zamanda bir dövrün təhsil və təfsir usulunu göstərən elmi bir sənətdir. Ayə mətninin mövhübətli haşiyələri isə təlimi olması bu əsərin bir müsəhhəf ya da təfsir kitabı olduğunu göstərir ki, bunu da biz gördük. Siz bu səhifəni hansı amacla araşdırırsınız? Tamam, beləsi bunu dedi. Bu səhifənə faylı, ikincisi əksik göndərdik onu. Faylı bir Nəssin ya da təfsir kitabının davamıdır və qarşımızdakı bu səhifələr ilk baxışda özgünlük elmi ərziş baxımından aşağıdakı analiz edə bilir. Bu səhifə bütünlüklə Osmanlı türkcəsində yazılmış təfsir deyil, %100 deyil, tərcümə mətnidir. Mətnin içində Quran ayələrinin ərəbcə, türkcəyə keçişi və ardınca gələn tövzihat hakidir. Məzmun. Səfhə surəsinin başında, Sad surəsinin başlığında sonra gələn qissələr Davud, Süleyman, Nuh, Ad qovumu haqqındakı mətalibdir. Mətnin içindəki qırmızı yazılar Tənri, birliklər, qol, əzzə və cəll unvanları və ya ayənin türkcə təfsirini mükəmməl şəkildə ayırır. Yazı və xətnəstəlik. Bu səhifədəki yazı daha öncəki səhifəyə nisbətən daha səlis və yumuşaq olan bir nəsəli xəttidir. Bu xətt növü elmi və ədəbi mətnlərin oxunmasını rahatlaşdırmaq üçün işlədilir. Mətnin içindəki qırmızı başlıqlar yazının strukturunu oxucu üçün izah edir. Bu, o dövrün yazıçılıq üslubunda mütəvazi yazı, mətn və şərhin birlikdə gəlməsi deyilən bir qaydadır. Bu səhifənin ən önəmli özəlliyi haşiyələrdəki qeydlər. Mətnlərin kənarında, üst və yan hissələrdə daha kiçik xətlərlə yazılmış açıqlamalar bu nüsxənin bir mütaliə kitabı istifadə olunan olduğunu göstərir. Bu haşiyələr ümumiyyətlə sual-cavab və ya da mətn üçün mətni çətin kəlmələrin lüğəvi açıqlamasıdır. İstifadə olunan kağızın rəngi və toxunuşu əl yazma sənətinin klasik dövrünə aid olan hətmi ki aharlanmış bir kağızdır. Səhifənin kənarlarındakı ləkələr və sıralmalar bu kitabın əsrlər boyu əldən ələ keçdiyi bir alimin ya da bir
talibin onu əmiq bir maraqla araşdırdığını isbat edir. Ədəbi və tarixi baxış. Səhifəsi təkcə bir tarixi sənəd deyil, eyni zamanda düşüncənin kağız üzərindəki hərəkatıdır. Siz bu bir yazar olaraq bu səhifədəki yazıların arasındakı boşluqları görən, o boşluqlar yüz illər öncə bir insanın bu mətni oxuyarkən düşündüyü və haşiyəyə qeyd etdiyi andır. Çox gözəl bir şey dedi. Bu yazılardakı sadəci və səmimiyyət sizin yazılarınızda axtardığınız ədəbi usul üçün çox gözəl bir nümunədir. İstərsiniz bu səhifədəki, tamam, ötürək geçsin, qeydaq kitabdan bir-iki cümlə oxuyaq, çünki mənə ağır gəldi. Bu Osmanlı deyil, %100 Osmanlı deyil. Biraz geçeldaq. Bu Saud suresinin Kübraki Davud Yalavaç sözü içində turur. Süleyman sözü yima bar Tengri Əzzə və Cəll Davudqa narsalarını birmiş irdi. Onun için Yalavaçlarga bir edük irdi. Təqiün bu türür kim Ankar xalifelik birmiş irdi. Təqiyina ol türür kim Teymuraning elgində yumşar irdi. Mumtek bulur irdi. İning sırala payarlık onun sırla kupayarlıklar itar irdi. Təqi Ankar Süleyman atlık bir oğul birmiş irdi. Təqi bilini, təqi qəmuğ canavarlarını ankar müsəxxər qılmış irdi. Yetiyor yında. Tamam. Görürük ki, belə bir türkçə ilə yazılmış. Məncə Cağatay türkçəsidir və biraz da hətta Cağatay türkçəsinin bir ləhcəsidir. Yəni onu görürük. Bunu oxuyub anlamadığıma görə, Quran da ağır olduğuna görə, ağır kəlmələrlə yazdıqlarına görə bu qalsın. Bunu elə burada qoyaq qalsın. İkinci kitabımızı açaq ki, burada bir kitab indirmişdik. O da açıldı. 2 dənə təzkirəti şüəra açdıq bu günləri. Görək bu təzkirəti şüəralar fərqləri nələrdədir ya da ayrı kitabdılar. Kitabı biraz kiçiklədək, səfədə görsənsin. O birisini də aynı vəziyyətdə. Kitabın birinci kitabı açanda görürük ki, cildin üzünə kağız kəsmişmişlər. Üstünə də Osmanlı dövründə raic olan nəqqaşidən vurmuşmuşlar. Bu görsədir ki, bu Osmanlı dövründə yazılıbdır. Kitabın şirazəsi qopubdur və su geçibdir. Bunu görürük. Bir səhifə ya neçə səhifə cırılıbdır. Çünki yapışmışmış. Onun cırılmasını görürük. Və birinci səhifədə Təzkirə-i Şüəra-i Əl-Lətifi deyə burada bir şey yazılıbdır. Bir ayrı qələmlə. Kitabın adı deyil qətən. Bunu bir ayrı adam götürüb yazıbdır. Necə ki, bu birinci səhifədə şeirdir. Nədir yazıblar özlərindən uzun 3 dənə sütunda. Bu şeir olacaq qətən ya da qəzəl ki deyir, ola bilər ki, məsnəvi olsun, çox uzundur. Davamı vardı ikinci, üçüncü səhifədə, amma xətt həm ikinci səhifədə değişir, həm üçüncü səhifədə. Yəni, getdikcə xətt pisdən, mən desəm pisdir, əlbəttə pis deyil xətt. Xətt ən aşağı səviyyədən başlayır, orta səviyyə və yüksək səviyyə dırmanır bu 3 səhifədə. Və ehtimalən hər 3 səhifədə şeiridir. Ola bilər ki, aynı olsunlar, ola bilər ki, fərqli şeirlər olsun. Savadımız çəkmir, yox. Bu birisi səfiyyə geçirik. Burada da bir kiçik yazı görürük. Burada da bir imza görürük ki, və xəllaqi silki məlikil fəqəra Nəmənizadə, Sirrizadə imzalayıblar. 2 nəfər buranı imzalayıbdır. Bu kitabı alıb satmaq əlaməti göstərir. Çünki dediyimiz kimi kitab çox bahiymiş.
Bir səhifə boşdur, sonra gedirik burada bir səhifədə çoxlu yazılar görürük və ehtimalən imzalardır, ehtimalən bilmirəm, oxumadığım üçün də bilmirəm və burada da bir nömrələr var. Kitabın gəlirik indi demək olar ki, birinci səhifəyə ki, orada Kitab-ı Təzkirət-i Şüəra-i Kəffə-i mərhum Lətifi rəhmətullah. Bəs bu Təzkirə-i Şüəra ehtimalən Göftə-i mərhum Lətifi ya da ki, Kəffə-i mərhum Lətifi bunlardan biri oxunacaqdır. Mən bunu Kəffə yazırım mən bunu. Kəffə-i mərhum Lətifi. Bu kitabın başında yazılıbdır. Ondan sonra aşağıda sahib kim alıbdır onu yazır. Sahib və maliki Əbdülbaqi Əş-Şeyx Səhizadə Bakı və Uluvi və Sitri və Ülülə. Belə bir şey yazıb. Bakısı oxunur kamil. Dəxələ fi silkil milkil həqir Katib Əbu Bəkr Qəfərə diyuni və sitrə iyubihi. Pəs bu da sonra bu alan dəxələ fi silkil milkil həqir. Alan bu adam kimdir? Katibdir ya katda da ola bilər. Əbu Bəkr adında bir adamdır ama burada bir katib kimi bir şey yazılıbdır. Nədir bilmirəm. Bir 4720 deyə nömrəsi vardı. Sonra da Osmanlı dövrünün möhrü burada vurulub. Burada bir şey yazılmışmış ya da möhür varmış. Üstün cöhər ilə elə qərəliyiblər, elə töküblər, barmaqları ilə belə sürtüblər ki, orada heç də doxunmasın. Onun altında vəqfinamə vardı. Vəqfi nöqtəsi də yoxdur. Bu Osmanlı dövründə vəqfinamələrə nədənsə bu cür kitabların vəqfinaməsinə nöqtə qoymurlar. Biz də onu çalışır. Əcəb eləyə bilsək. Vəqfə Bədrün nəmələndür təəmmülat burası oxunmadı. Əs-Sultan Əbül Ərsa və Osman Xan ibn Sultan Mustafa Xan Cəəlləllahu Berrə Sultan ibn Sultan. Yox. Bu üstəki sətirdəndir. Fi nəmənə Əl-Məqamati Əs-Sultan ibn Sultan Əs-Sultan Əbül İrşad. Çağında bu harda yazılıbdır? Çağ yazaq. Sultan Əbül İrşad Osman Xan ibn Sultan Mustafa. Dünən də bir kitab oxuduq. O da O da yenə aynı nəzərimə gəlir ki, bunun dövründə Sultan Osman Xan ibn Sultan Mustafa. Dəqiqən, bəli. Bədiül Bəyan kitabı bu dövrdə vəqf olubdur. Cəələ biddəhu təbsinəmənəlil ədəbail icabi və ihsanihi təzkirətən li məcməil məarifi və dudi əlbab və əmməddai əlhac İbrahim Hənif müfəttişi. Həman dünən də yenə dedik ki, o İbrahim Hənif də o birisi kitabda dedik Hərəmeyn-i Şərifəndə məsuldur. Kitabın sürət ilə gedəcəm bunu inşallah. Deyirəm amma gedəmirəm. Görək ki, bu kitabın kiçiklə elədik ki, səhifəyə yerləşsin. Kitabın birinci səhifəsində bir şeylə çarçıvə ciziblər də demirəm, çox tozif vermirəm. Çarçıvənin baş tərəfində kitabın adı ya da Bismillahirrahmanirrahim yerləşən yerdə bir tərsib çəkiblər. Sonra ehtimalən bir mətnidir, yəni düz yazıdır və şeirə gələndə şeiri çarçıvə içində yazıblar. Ya adlıqları abı rənginlə, bəzi kəlmələri yaşıl rənginlə yazıblar, təəssüflə yaşıl rəng sul geçib kitaba ya hər nədən dolayı dağılıb da aradan getmək, abılar da təqribən görünmürlər, təqribən.
Kitabın ortasında görürük su tökülübdür və səhvə ehtimalə əsid kimi bir şey tökülübdür. Məmuli su tökülməyibdir çünki kitabın yazısın və o aharın əridibdir. Həm yazı əridib yox olubdur, həm də ahar yox olubdur. Bu da demək olar ki, hər iki tərəfdə görsənir. Yəni səfənin hər iki tərəfində hətta o ehtimalən təzhibə də əsər qoyub, təzhibin də bir qismətin yuyub aparıbdır. Bəzi kəlmələri qırmızı, abı və qırmızı nöqtələrdən istifadə edibdir, virgül yerinə, nöqtə yerinə. Bu bir şeir deyil, əslində bir düz yazı kitabıdır. Sərfəsliləri bir-birindən ayırıbdır. Məncə bu kitabı qoyaq qalsın, baxaq. Fəqət burada bir dairə içində, hər dairədə 6 dairə qıraqda bir dənə mərkəz dairə var, 6 dənə dairə var. Yəni bir dənə böyük dairə var, onun içində bir mərkəz dairə var, bir də mərkəz dairənin dövrəsində 6 dairə var. 2 dənə belə dairəni orada çəkibdir, orada adamların adın ya da bir ayrı bir şeyləri yazıbdır. Bəli, adamlar adına bənzir, böyük şeyxlərin adına bənzir. Kitabın qıraqlarında bəzi yerdə, özəlliklə bu 2 səhifə PDF-də bu kitabın 222 səhifəsi var. İndi mən bunu sabahları necə tapacağım o məsələdir. Burada zahirən, məsələn, Sultan Vələdin burada adın dairəyə salıbdır. 2 dənə dairə bir-birinin içində, sonra Sultan Vələd, Həzrəti Sultan Vələd yazıbdır və sonra bu birisi səhifədə yenə 2 dairə Sədreddin Qənəvi ya Qunəvi, Qənəvi olacaqdır deyə yazıbdır. Bu birisində Həzrəti Aşıq Paşa deyə yazıb beləsi. Hər bir şəxsiyyətin adına bir möhür kimi qoyubdur. O hardan onun başlayır, onun başladığı yerin sağ tərəfində ya sol tərəfində o möhür kimi qoyub o adamın adını yazıb ki, yəni bunun haqqında tozih verəcəkdir. Bu da bunu göstərir ki, bu kitab adın şüəra desək, təzkirətü şüəra desək düz gəlməz. Çünki bu təzkirətül ürəfadır ta təzkirətü şüəra. Burada yazıb təzkirətü şüəra, amma məncə bu təzkirətül ürəfadır. Çünki adlara gördük ki, mən tanıdığım adların birazına bu adlar hamısı, əlbəttə Gülşəni adı məsələn şeydir, şairdir, amma yenə də Gülşənidən dünənləri bir şeirlər oxuduq. Arifdir, yəni çox böyük bir arifdir. Ya məsələn Yazıçızadə Məhəmməd Çələbi məsələn, Sultan Çələbi. Məsələn yenə burada adları bir ayrı adlar görürük. Əcəba həm şairlər, həm ariflərdir ya da ki, əski zamanlarda insanlar şair olan insan arif olurmuş, arif olan insan şair olurmuş. Belə bir yaşamları bu vəziyyədəymiş. İndi kitabın bir səhifəsindən sonra, yəni indi bu hangi səhifədən sonra buna diqqət eləməliyəm. Kitabın 34-cü səhifədən sonra dairələri çəkibdir, adları yazmayıblar içində. Kitab yarımçılıq qalıbdır. Amma kitabın dövrəsindəki o çərçivələr hala aynı davam edirlər. Burada bir kitaba yetişirik bir yerə ki, fəqət cədvəllər var və cədvəllərdə insanların adları yazılıbdır. Və zərbidər kimi adlar bir-birinin içindən keçir. Yəni səfənin bir tərəfindən adları belə yazıbdır, o bir tərəfdən belə adlar bir-birlərini keçiblər mürəbbələrin içində. Həm mürəbbənin içindədirlər, bir-birlərinə rast gəlirlər, güşə-güşə. Eyni elə çox ciddi bir şeydir. 3-4 səhifə belə bir adları görürük. Çox ciddi bir kitabdır. Bu kitabı heyifdir bu günləri oxumayaq və şey eləməyək. Bu kitabı sabahları saxlayım, sabahları bunu tanışaq. Gələn gündə ömür Allah verirsə, bu kitabla tanışaq. Burada qıraqda bir yazı yazılmışmış. Yəni 74-cü səhifədir yox PDF-in. 207 səhifəlik bir kitabdır. Bunun qırağına rəsmən bir qərə bir şeylə sürtüblər. Yəni parça imiş, bir şeymiş, onunla rəh tökülüb. Onu silmağa çalışıblar. Yəni yaxıblar hər yerə. Ortada da qərə olubdur. Yəni ehtimalən biraz rəngin qərəliği çıxıbdır. Bir də elə bilirəm ki, rəh dəyişdi. Qabaqlarda qərə idi, burada indi sürməyi görürəm. Mənim əlbəttə gözlərimdə də bir irad var, amma özəlliklə gözlüklərimi də vurmayanda belə bir şey ola bilər. Yəni rəhləri qatışıq görə bilərəm. Bu möhürləri, dairələri əgər adam hesablasaq, burada yüzlər adamın haqqında Allah hamısına tək-bətək rəhmət eləsin, türk insanların düşünürləridirlər. Bunlar biz tanımırıq.
tanımadığımız üçün də keçmişimizdən qırılmışıq. Keçmiş dünyada biz nə cür güclü bir təməddün, mədəniyyət qurub dünyanı idarə edilmişik 3 qarrədə, hətta 4 qarrədə. Onları bizə xatırladır ki, onlar niyə o cür bir güclü imişlər, bizlər niyə gücsüz imişik? Çünki bir əsrdə bir belə adamın adı və bunların irfani düşüncələri, ictimai düşüncələri, aşıqanə düşüncələri və hər şey, yəni bu düşüncələr, bu şeirlər sadəcə şeir deyil, sadəcə sənin bersəyin uzundur, üzündə xal vardır, bunlar deyil. Bu əslində bu şairlər bir düşüncə üstündə yaşırlar və bir düşüncəni sözlərlə daşırlar. Kitabın sonuna gəlirik. Bu kitabın sonunda, yəni 203-cü səhifədəyəm. Burada bir şey yazıb. Acaba bunun tarixini burada görüb oxuya bilər, oxuya yox. Bunu bir ayrı günə saxlayacağam. Ona görə. Qəd vəqəl fərağu min təhrir hazəhən nüsğətil lətifəti ən yədil əfgəril ibadi dərviş Məhəmməd ibn Murad Qəfərəllahu ləhü və livalideyhi və əhsənə iləyhümə və iləyhi fi əvasiti rəbi'il axəri səni isna və səmanini və tisəmə. Yenə də o kitab ki, baxdıq, onunla bir tarixə gəlir. Yəni, həm Sultan Murad xan dövrüdür, yox, bu da 722. Bir də oxuyayım. Fi əvasitir Rəbiül Axər ayının, Rəbiül Axər ayının ortasında. Səni-i isna və səmaninə 82-ci il və tisəmə 782-ci il. 782-ci ildə bu yazılıbdır. Yəni o qabaqdakı kitabımız Quran yazılmışdı. 737-də yazılmışdı. Bu 782-də yazılıbdır. Yəni bu da üst-üstə deyək ki 650 il ən azından ömrü var bu kitabın. Çox qət'li müəllif buna bir qət'ə yazıbdır. Son səhifəyə baxaq, görək ki burada nə var və beləliklə bu günü qutaraq. Bu iki səhifə necə ki əvvəldə yazılar yazılmışdı, kitabı alanlar, burada da kitabı alanlar bu səhifələrdə, bu 4-5 səhifədə, 6 səhifədə yazılar yazıblar, kitabın cildinin sonunu görürük və cildin eşiyini görmürük. Allaha şükür olsun, bu gün 2 dana dərin kitabla tanış olduq. Bunun yazanının adını yazın, mən əgər şey olsa bir mövqe bu kitabı tapa bilməsəm və tarixini də yazın. Çox önəmlidir bu. Burada qalsın. Yəni qəd və əl-fərağ min təhrir hazır nüqsətil lətifə biyədi ən yədil əfgəril ibad dərviş Məhəmməd ibn Murad. Yazar dərviş Məhəmməd ibn Murad. Tarix nüsxə. Mən bunu nüsxə yazıram. Təhrir demək ehtimalən yazmaqdır. Təhrir yazmağa gəlir. Hangi tarixdə deyir ki, əvasiti Rəbiül Axər səneyi isna və səmaninə və tis'ə mi'ətə. Yəni oldu 780. Tis'ə nə idi? Mən yenə burada qaldım. Tis'ə 990 olacaq ehtimalən. Gedək burada. Dedi ki, nə mənə bunu bir də oxuyayım. İsna və səmanin, isna və səmaninə və tis'ə mi'ətə. 782 olacaqdır. Mən belə düşünürəm. $982 Hicri ilində yazılmış. Bəs bu kitabın da ömrü
...460-70 il hududunda olur. Bunu da burada qoyaq. Ömür olursa, Allah səlah görürsə, ömür verirsə bir ayrı gün bu kitabı və başqa kitablarla tanış olmaq ümidi ilə. Hələlik sağ qalın, görüşmək üzrə.